başlarım, əzizlərim. Mənim burada bu günlərim sevdiyim, dəyər verdiyim, həqiqi mənada bir qardaşım, evimin əzizi olan. Necə demək, həqiqətən insanın qardaşına yardım etmək yoxdur, ana nur. Həqiqətən, mən bunu o qədər çox istəyirəm ki, mən bu mənsimi anarımla açıq edirdim. Biraz yetişdim, canımlarım qorxundu. Anarım, hər şey layiqsən. Həqiqətən, canım mənim. Yanımdan sonrası sənə həvaladır. Bizim burada gözəl əli müğənnimiz var, ansamblumuzun müğənnləri. Yəni, hər bir şey sənə aiddir. Hər şey gözəl sənə bilirsən. Bundan sonra sənə bitirək. Buyurun. Təşəkkür edirəm. Salamlayıram hər kəsi, xoş gördük, əziz dəyərli analarımız, bacılarımız, qardaşlarımız. İlk öncə vurğulayım ki, qarşıdan 8 Mart gəlir. Yəni, Qadınlar Bayramı gəlir. Bu münasibətlə hər birinizi ürəkdən təbrik edirəm və bəylərdən xahiş edəcəm xanımların tərəfinə gurultulu bir alqış yaxınlasın. Çünki ən azından analarımızın, bacılarımızın bayramıdır. Qadınlar sonlarından dediyi bir bahar bayramı. Doğruz bayramımız gəlir. Bu münasibət və sinirətlə təbrik edirəm. Allah falan ilk ödə canınızı sağ eləsin. Can sağ olanda insan hər bir şey yiyə bilir. Və təbii ki, ilahi, sənin bu təşkil elədiyin baxdı gözəl bayramla əlaqədən olan tədbiri. Yəni, sən vurğulayım ki, həqiqətən sən hər şey gözələ layıqsan. Sən öz üzərində işləyən bir jurnalist xanımsan. Ona görə də əziyyəti yerdə qalmasın demək istəyirəm. Allah hər zaman bax belə könlümüzü xoş eləsin. Təbii ki, biz kişi dostlarımızı salamlayıram, xoş gördük deyirəm. Və dəyərli müəllim dostlarımızı da salamlayıram. Hələ ki, belə heç nə deyirəmsiniz, kimlər var, kimlər yoxdur. Ay, əli dünya, dəyərli dostum. Elə gəl, əli dünya, sənlə başlayaq. Gəl, biz könlümüzü bir xoş elə. Bir gözəl musiqilər yandırı bizlər üçün və hər birinizə xoş gələcəm oynayaq. Təşəkkür edirəm əlbəttə ki, mən də bu gözəl gündə sizinlə görüşdən məmnunluq duyuram və varxam dəvətinizə görə xüsusi təşəkkür edirəm və bu dəyərli uşaqların, o bayaq qeyd etdiniz, bir xanım var, anamız var, ona böyük minnətdarlığımızı bildirirəm ki, bax belə öz diqqətini əsirgəmir, öz qayğısını göstərir bizim qardaş bacılarımıza və əlbəttə ki, biz də bu gözəl gündə iştirak edirik, musiqiçinin, müğənninin təqdəsinə də əlbəttə ki, musiqidir və bu musiqilərimizi də sizlərə ərmağın edirəm. Ana qardaşım da gördüm, laf yaxşı sevindir, dəyərli dostlar var burada. Və istəyən əvələ musiqçilərimiz də bir yerdə gözəl nəğmələr səsləndirək. Sonra istəyəndə ki, bu gözəl meydanımızda da rəqs edəyərik. İş olsun. Dəyərli yazarımız Nəbi Xəzrinin sözlərinə Bəhram Nəsibov musiqçilərini səsləndirmək istəyirəm. Kim sevməsə öz yurdunu bu dünyadan kaçar ben. Kim sevmezsen öz yurdunu bu dünyadan kaçar ben. Şanlı dərdə
Oh,
Thank you.
Seni gördüm, sanki ömre yaz geldi. Bir hasretle yüreğimiz kökendi. Niçin indi bu bakışlar kömrendi? Teşekkür ederim elbette ki. Bir daha minnettarım size. İlahi Hanım. Minnettarım bir daha size. Ve Anar kardeşim. Buyursun söz sizleri. Teşekkürler bir daha. Teşekkür ederim. Yani olmasan sesi ve ağzıma sağlık değil. Gecemiz devam ediyor. Değerli konuklarımız. İsterdik ki İlahi Hanım'ın karşıda gelen 8 Mart Kadınlar Bayramı'na göre içici hediyeler var. Yalnız hanımlara, beyler incimesin. Ona göre isterdik ki Lahi Hanım o hediyeleri takdim edersin herkesin. Yani hediye küçüğü olmana bakmayarak yüreklerimiz büyüktü, genişti. Ve ondan sonra tabii ki fehmi fermanlarımız var. Her birimize fehmi ferman, yani layıklı olan dostlarımıza fehmi ferman verilecek. Ve tabii ki okuyan var burada. Telvinden var. Telvin dedi. Telvin. Ondan sonra ona söz vereceğim inşallah. Telvin. Hediyelerden sonra, diplomlardan sonra tabii ki söz vereceğim. Kardeşimiz de bir iki öz birey sözlerini mahkemeyle bildirecek.
Buyur. Əzizlərimizdən qarşıda gələn 8 mart beynəlxalq qadınlar günüdür. Ürəkdən təbrik edirəm. Allah təala sizlərə qanlı xoşbəxtlik versin. Allah ürəyinizdə arzular ona qismət eləsin. Allah buradakı bacılarımın hamısına da şəfa versin. Qardaşlar olduğu üçün də məndən burada oğlanlarımız inciməsin. Hamımızdan üzr istəyirəm. 8 marta görə qızlarımıza gün aldım. İnşallah sizin hamınıza bu səfər gələndə tamamilə gözəlliyinə qadiyyamız alacaq. Doğumlarınızın hamısına üzr istəyirəm buna görə. Çok sağ olun, çok minnettarım. Teşekkür ederim. Hediyelerim tüm hali yarı zahmet olmasa. Çok fark edilen. Gidiyor kalın. Hediyeler var bizi. Teşekkür ederim. Var olasın. Hediyelerden sonra bir tehditler var. Onların tehlikeliyeti tebrik ediyoruz. Ve ondan sonra özellikle dostlarımız var. Yani hep de kadar sizler için kitabımız sizler emanet edecek. Hanımlara əziyyət verməyək, bayramlara gəlir, ondan sonra problem yoxdur, əziyyət verərik. Diplomlarımızı vermək istəyirik, istərdik ki, ilk diplomumuz təbii ki, yardım əlini uzadan, hər zaman dəstək olan Megastor Sarı Marketin direktoru, Eşkin müəllim. Özü burada yoxdur, ama nümayəndəsi buradadır, Tural bəy buradadır. İstərdik ki, ona təqdim eləyək, yəni özünüzlə təqdim eləyərsiniz. Diplomu təqdim edəyək Fəxri Fərmanın Sintra şirkətinin nümayəndəsi Fuad müəllim. Təqdim edəyək Fuad müəllimə də. Siz Fəxri Fərmanı duyun, İlahi xanım sizə sözlərini desin. Minnətdarlığımı bildirirəm. Allah sizdən razı olsun. Siz ki, ilki gündə siz mənə dəstək oldunuz. Allah təala sizin hər arzunuz vaxtına çatdırsın. Ruzunuzu versin. Sizin çox gözəl şirkətiniz var. Sürdabadlı. Mənim qızlarım da sizin yanınızdadır. Çox inan Allaha sevindiricidir. Çox gözəl niyyətlərsiniz. Allah həm şəhərinizdə siz ki, həm köməkli yerəm. Allah sizlərlə olsun. Çox minnətdarım. Çox sağ olun, xanım. Bu tədbirin təşkilində əziyyəti olan hər bir insana təşəkkür bildirirəm. Özəxsən də ilə qılayəm, sizə təşəkkür edərdik ki,
bizlere bir yayın yapıyorsunuz. Çok sağ olun. Allah hamile şefa versin. Allah kıymetli olsun. Çok sağ olun. Bir de teşekkür ediyorum. Bir de alkışlarımızdan, dostlarımızdan alkışlarımızdan. Devam edildik. Yeniden bir fəxrim diplom elindedir. Yani hərdən bu diplomları elim alanda çok sevinirəm. Yani bilirsən ya. Çünkü şov biz de təqdim edirik. Müğənnif hanımımız Gülalə elimizde. Öz gözəl səsimlə, avazımla tabii ki ben de bu diplomu da təqdim edəcəm. Hoş oldu güzel. Ben bilirim ki üre sözleriniz var. Bir neçine kadar sonra tabii ki söz vereceğiz. Mahnıyla bildireceksiniz. Ve tabii ki bak bu bir sayılı romanı. Güzel mekan. Onun da rektörü. Ama gürültülü alış diyeceğim az sizden. Rehli kalkışı gelecek bu. Ben bilirim ki. Hemen efendim. Bana göre bir yıl bak. Gerçekten gözler şarait yaradım. Değerli dostlar. Allah'ın uzak farkı. Bir almış da gelsin. Teşekkür ederim. Ay maşallah. Deyirəm də, hərdən bu diplomaya əlimə alanda sevinirəm. Yəni, bildiyiniz kimi hər bir şənlikdə, hər bir bayramda ən çox əziyyət çəkən musiqiçilərimiz olur. Çünki onların barmaqları həqiqətən də qızıldır. Mən ilk öncə bax bizim bu musiqiçi ansamblımıza sizdən yorultulu almış deyəcəm. Alışlayar. Yəni, onlar olmasa, aparıcılar, növəndələr, yəni bir başa verməyiz. Şirinov Elmerdi. Size təqdim edəcəm. Bizim gözəl jurnalistimiz, dəyərli dostumuz, hörmət elədiyim bir insan. Həqiqətən də heç bir yerdə qalan insan deyil. Üstünüzə belə deyim, canınızı sağlıq biz. Yastığın gün olsun, xəstədir. Ama ona baxmayaraq biz onu çatdıracağıq. Zamiq Mütəllim oğlu, dəyərli jurnalistimiz. Onu da şərəfini almış gəlsin. Onu da buradan alqışlayırıq. Bunu da biz çatdıracağıq yəni. Bu günlərin Zamiq həqiqətən mənim liderim. İşdə mənə çox köməkli olub, hər bir cəhətdən çox böyük dəstəyini edib. Gözəl bu ansamblımıza Zamiqə şərəfi olub. Mən Zamiqə buradan, Allah sənə Zamiq qardaşım, can sağlığı versin. Allah sənə onun anını çox görməsin, çox Zamiq əsər edib mənələ. Özü burada yox, ürəyə buradadır. Zamiq sənə bağıma basıb öpürəm ürəyə. Bu inşallah bundan da yüksəklərə sən layiqsən. İnşallah özün öz evinə gətirib fəxrəmanı özün sənə təqdim edəcəm. Çox minnətdarım. Teşekkür ederim. Rahat ol, var olasın. Devam edelim. Ne teklif etsin oldu? Bağışlayın, vaxtınızı alıram sözünü sayın. Çünkü ben burada uşaqları eğlendirmek için gelmişim. Ama her bir şeyin öz yeri var. Yani mənə bu gün dəstək duran insanların biri Zamiqdir, biri gözəl mübariz müəllimdir və onardır. Anar Nur daha doğrusu. Anar, sənə çox minnətdarını bildirəm, sənin işinin yolun olduğunu mən çox gözətdirəm. Sən bu günlərin bu işin qarşılığında mənə pek qoymadın. Necə gəldiyini də hər şeyi şahidiyəm. Çox sağ ol, Anar. Allah səni zirvələrdə eləsin. Allah səni hər arzunu razıqa çatdırsın, qardaşım. Sən bundan da hər gələdə yüksəklərdəsən, bizim gözümüzə eləsən, inşallah tamamilə gözəl yüksəklərdə olarsan, canım mənim. Çox minnətdaram, buyurun.
Teşekkür ederim. İlahi Hanım, var olasın. Sen geçen de gözlemedin. Üzülsün, bir anlık beni ter bastı. Bir barış verdim devleti geçen. Yani inanırım ki onun da hediyesi de var ve ürek sözler var sizler için. Hoş gelmişsiniz. Sağ olun İlham. Buyurun. Sosyal olan mesafını bildirin. Ben bir günlerin kollektifimizle bu eller evine gelende herkesin de çok sevindim. Buradaki şerayeti gördüm. Buradaki ellerin yaşayış seviyesini gördüm. Bu eller de sizin cemiyetimizin bir üzümlerdir. Bizim analarımız, bazılarımız, bizim kardeşlerimiz var. Onlara gördüm, burada gösterilen dövlet bayısını gördüm. Herkesin de çok sevindim. Çünkü bizim bile dövletimiz var. İçin örtelik, burada böyle bir şeyler yarattığına göre bizim hürmetli dövletimize, dövletimizin başçısı hürmetli İlham Əliyev'e, birinci vice-prezidentimiz Mehman Hanım'a teşekkür edir ki, bak bizim halkımız için, bizim cemiyetimiz için, bak böyle şerayet yaradır, böyle eller için böyle şerayetler yaradır, bunlar orada yaşayırlar. Ve ikinci de bizim buraya gelmemizde məqsədimiz bugünkü 8 Mart, yakınlarda yükselerde 8 Mart Kadınlar Bayramı'nın sırasıyla burada olan buranın sakinleri, hanımları təbrik etmek için gelmişik. Bu təşkilatın rəhbəri İlahi Hanım'a ilk növbədə öz minnətdarlığını bildirirəm. Bu məhzənin rəhbəri Rəhli Hanım'a təşəkkür bildirirəm ki, bizi qəbul edir, bizim dəvətimiz qəbul edir, bizi buraya dəvət edir, gəlmişik. İlahi Hanım, çox sağ olun, sizə təşəkkür edirəm. Siz mətbuat işçi olmanızla bərabər, həm də gözəl humanist bir hanımsınız. Sizin humanistliyinizdir ki, bu günləri biz bu kollektivlə bu məclisdə burada iştirak edirik. Yenə də sizə öz minnətdarlığımı bildirirəm. Allah sizə can sağlığı versin. Bax, belə fikirləriniz, belə bir təşkilatçınız arzu edirəm ki, həmişəlik olsun. Zaman Rövçü Gədəlinin verdiyi fərqli diplomu mənim anlamda vermək istəyirəm. Buyurun, bakalım. Siz sağ olun. Allah sizə can sağlığı versin. Bax, bizim bu təşkilatı belə bir rəhbərliyiniz arzu edək ki, belə uzun ömürlü olsun. Can sağlığı xoşbəxtliyi arzu edək ki, bax, bugünkü bu gənclərə, buranın sakinlərinə, bax, belə sevinç bəxş eləmişsin. Çox sağ olun. Allah razı olsun. Teşekkür ederim. Teşekkür ederim. Değerli dostlarımız, var olasın. Devam edelim. Pervin. Pervin dedi. Pervin. Pervin kardeşimiz var burada. Ben değerli dostumdan özür istedim. Bir tane Pervin ifasını dinleyek. Ondan sonra tabii ki dostumuza söz verecek. Hoş geldin. Buyur Ersin. Ben de bugünkü tebrikleri koşullarım. Mevtuk Hanım'ın 8 Mart Bayramı nasibetini tebrik edelim. Kırdı bilmezsen yereşi adım.
Habibi Vado, öz güzel musikilerimle sizlerin karşınıza çıkacağız, senin değerli dostunuz. Buyur. Bana çok sağ olun. Ben de bütün hastalara Allah'tan şefa isteyirəm, çok sağ olun. Var olun deyirəm. Ben değerli dostum, Musal kardeşim ben benimle gelip, istiyordum beni müşahit eləsin.
gönlümü